baş sponsorumuz Arasu. Dövlət Sosial Müdafiə Fondundan sosial ödəniş alanları avtodetal mağazalar şəbəkəsində də indirimlər gözləyir. Maşın təkərlərini dəyişməli idim. Gedim dəyişim elə. Yaxşı fürsətdir. Salam, xoş gəlmişsiniz. Reklama işləyib gəlmişəm. Deyirdilər, Dövlət Sosial Müdafiə Fondundan sosial ödəniş alanlara burada da indirimlər var. Mən maşının təkərlərini dəyişmək istəyirəm. Bəli, düzdür. Siz təkərin ölkələrini deyin, zəhmət olmaz. Lazım olan təkərləri seçdik. İndi isə keçək endirim məsələsinə. Mən ödənişi sosial ödəniş kartımla edəcəyəm. Səhv etmirəmsə, endirim tətbiq olunması üçün nağdsız ödəniş şərtdir. Bəli, endirim ancaq sosial ödəniş kartı ilə nağdsız qaydada edilən ödənişlər zamanı tətbiq olunur.